22 yaşlı gənc Aynurə Səlimova artıq 2 ildir ki, keramika sənəti ilə məşğul olur. Əvvəlcə bu sənətə hobbi kimi yanaşsa da, bir müddət sonra onu gəlir mənbəyinə çevirə bilib. İlk öncə hobbi olaraq idi, lakin maddi cəhətdən biraz bahalı bir hobbi olduğu üçün qərara gəldim ki, mən bunun satışını da həyata keçirdim. Gözdən verdim bu qədər bəyənilər, amma bəyənildiyi üçün səhifəm də çox rahat formada böyüdü və daha sonra daha da təkmilləşdirərək artıq özüm də bunun dərslərini keçməyə başladım. Bu figurların hazırlanıb ərsəyə gəlməsi üçün təxminən orta hesabla götürsək, bir ay vaxt lazım olur. Ola bilər ki, bu vaxt bir aydan az və ya çox olsun, bu da figurlara verilən dizaynların fərqliyindən asılıdır. Mən ilk növbədə bunları hazırlayıram. Sadəcə mən burada dolusçuq aparatı ilə deyil, hər birini əl ilə sıfırdan özüm hazırlayıram, yəni ki, tam alətsiz olaraq. Bunları hazırladıqdan sonra isə bunlar hətta bir həftə, 10 gün ərzində bunların quruma prosesidir. Pişmə müddəti də uzun çəkir, 3-4 gün ərzində olur. 10 gün bu belə quruyur, daha sonra bir dəfə pişir. Bir dəfə pişdikdən sonra artıq mən onların üzərində rəsimlər çəkirəm, şirələyirəm. Şirələdikdən sonra və mən yenidən onları ikinci pişmə aparıram. İkinci dəfə də yenə 2-3 gün ərzində pişir, daha sonra artıq tam hazır versiyasını mən əldə edirəm. Qablar əl ilə hazırlandığına görə əyriliklər və nahamarlıqlar bəzən qaçılmaz olur. Lakin bu fərqli dizaynlar daha çox gənclər tərəfindən maraqla qarşılanır. Müsahibin bu işə başlayanda tez-tez mənfi rəylər eşitdiyini, lakin ruhdan düşmədiyini də deyir. Aynurə Səlimova gərgin əmək və diqqət tələb edən keramika sənətinə həvəsi olanlara səbirli davranmağı və məşğuliyyətlərinə sevgi ilə yanaşmağı məsləhət görür. Tərlan Mahmudova, Fəzail Kamalov, Çinarə Vaqif, Tələsər.